Bazarlar özadını online kitab satışı ilə qoyan Amazon 2015-ci ildən bəri fiziki, hal-hazırda fiziki dükanlarını açmaqdadır. Yəni, bu da ilk Bay Area-dakı ilk kitab dükanıdır, Amazon Bookstore. Sizi Amazon Bookstore ilə tanış eləmək istəyirəm. Bu nədir, necə istifadə eləmək olar? Bir balaca içəridə gedib çəkiliş çəkək, görək nədir? Və hal-hazırda San Jose şəhərindəyəm və Santana Row Street-dəyəm, Bay Area-da. Bay Area-da, yəni bildiyiniz bu məşhur şirkətlərin, Google-dur, Facebook-dur, Instagram-dur, YouTube-dur, bunların baş ofisləri olan yerdir. Və girək Amazon Bookstore-a, görək nələr var, nələr yox içəridə. Amazon bütün fiziki kitab dükanları, mağazalarının bazarını öldürmək üçün belə bir dükan açıb və içəridə Amazon kitabları var. Kitabların üzərində qiymətləri yoxdur və bu kitablar marketin, yəni ən məşhur seçilmiş kitablarıdır. Yəni ən çox satılan kitabları bu dükanlarda öz yerini tapır. Yəni dükandan dükana fərqli olaraq öz yerini tapır və içəridə istədiyiniz çeşidli kitablar var. Yəni və kitabın qiymətini baxmaq üçün siz Amazon mobil əpi var və Amazon mobil proqramında hal-hazırda mən açmaq istəyirəm Amazon proqramını. Amazon. Burdan Amazon vurdu, açırıq və Book.com. Book.com-a giririk, Amazon Books. Burdan seçirik See All Programs, Amazon Books, Amazon, Scan Prices. İndi scan edirəm. Yəqin ki, bunu tapdı. De, kitabın özü çıxdı. Burada gördüyünüz kitab. Və kitabın öz qiyməti $16-dır. Və mən, deyəm, baxın, görüm. Mən əgər kitabı almaq istəsəm, 14.83 ala bilirəm. Bir dəqiqə. Belə baxalım. 14.83 ala bilərəm. Çünki məndə Amazon Prime olduğu üçün 14.83 alıram. Və başqa bir kitabı scan edirəm, məsələn. Bu kitab elə $15-dır. Instock. Nə görə? So... $15-dır Prime, hə. Prime-də olduğum üçün, məsələn, başqa bir kitaba baxaq. Kitabın özü çıxır, gördüyünüz kimi. $16.99-dur kitabın öz qiyməti. Mən $11.59-a ala bilirəm. Sizə fokus deyə bilmirəm. Və $11.59-a ala bilirəm burdan. Almaq üçün də Pay with App var burada, yuxarıda. App-lə ödəyə bilirəm. Bunu sonra göstərərəm əlavə videoda. Və bir balaca içərini gəzmək istəyirəm. Hətta burada oturacaqlar var. Belə bir kitab oxuyanlar üçün içərdən kitabı alıb oxuya bilirsiniz. Almağa ehtiyac yoxdur. Yəni, tamamilə pulsuzdur xidmət. Burada hamı gəzir. Və Amazonun digər bir məqsədi də bu real storeların, physical storeların açmaqda məqsədi Amazonun digər əşyaları, yəni məlumatı olanlar bilir yəqin ki, Amazon Echo var, Amazon kanalları var, yəni Fire TV var, Amazon Book Basics var, Amazon Home var. Bunların hamısını evlərinizə daşımaqdır, yəni biraz da böyük bir şirkət olmaqdır. Yəni Smart Home-dur məsəl üçün, burada görürsünüz avadanlıqları, Amazonun kameraları var, Amazonun belə bir oazisi, Kindle oazisi var, yəni kitab oxumaq üçün kitab, yəni tabletləri var. Bunları sizin evinizə daşımaq istəyirlər. Bir balaca da çərini çəkim. Çünki Amazon hal-hazırda dünyanın ən böyük şirkətidir, bir nömrəli şirkətidir və Jeff Bezos, yəni Amazonun sahibi dünyanın ən zəngin adamıdır və zənginləşə-zənginləşə də gedir bunun qarşısını, belə deyə heç kim ala bilmir. Ona görə də bu, yəni belə bir storlar açıb yəqin ki, daha da böyümə qərarına gəlib.
Storlar, yəni kitab dükanlarında olanlar yəqin ki bilir, kitablar kateqoriyalara bölünür, travel, nə bilim, ümumiyyətlə müxtəlif kateqoriyalara bölünür kitablar. Amma yenə də deyirəm, bu dükanların, özür istəyirəm, dükanların açılmaqda əsas məqsədi burdakı, yəni Amazon öz məhsullarını, bir balaca içərini gəzim, Amazon öz məhsullarını evlərinə daşımaqdır. Bir balaca da bura gəlir, burada şəkil çəkdirirlər ailə və uşaq yerdə kitab oxuyur. Qardaşla yoldaşınız videosunu şəklini çəkir. Uşaqlar üçün burada uşaq kitab oxumaq üçün yer var. Burada yenə oturmaq üçün yer var. Burada hamı oturub öz kitabını oxuyur, nə bilim. Bir növ internet kafe kimi bir yerdir. Oturub öz kitablarını oxuyur. Məsələn, bir kitabı burada skan eləyə bilərəm. Burada skan yeridir və skan eləyə bilərəm. Qiyməti nə qədərdir? Hə, 9.99-dur. Əgər Prime Member-dən almaq istəyirəmsə, 877-dir. Yəni, haradasa 1 dollar 22 cent fərq eləyir Prime Member-ə. Mən də Prime Member-əm. Prime Member də Amazonda onlayn satışlar, ümumiyyətlə, Amerikada onlayn satışlar çox önəmli bir yer tutur. Çünki evə sifariş ən önəmli şeylərdən biridir. Vaxt itirmirsən və belə storlarda vaxtını itirmək istəmirsənsə, vaxt sənin üçün önəmlidirsə, bir şey onlayn sifariş verib evinə, yəni Prime Member-sənsə əgər, sabahı gün, yəni bugün sifariş verdin, sabahı gün sənin evinə çatdırırlar. Hətta bir gün ola bilər ki, yəni iki gün çəkə bilər, bayram vaxtıdırsa və ya məhsulun location-i səndən uzaqdadırsa, iki günə çatdırırlar. Və Amazonda, yəni dediyim kimi, əsas şey Prime Member, buna görə üstünlüyü var. Ayda 12 dollar pul ödəyirəm və bu üstünlükdən yararlanıram. Çünki çox alışveriş elədiyim üçün bu mənim üçün uyğundur, belə deyək. Amazon digər məhsullarından danışmaq istəyirəm. Qapı kilidindən başlaya bilərəm, ya da ki, lampa ilə. Bunlar hamısı səslə işləyir. Hey, Alexa, turn off. Yəqin ki, başqa ad qoyublar. Normalda turn off deyəndə, yəni sönür. Burada kameraları var. Yəni həm basırsan, evin içindəki mobil telefonla səni görür. Burada qapı kilidi var və oradan OK vursa qapı da açıla bilir. Sonra kamera var, ev kamerası. Musiqi sistemi var, Echo Plus. Yəni Play Music deyəndə, yəni bunlar oxuyurlar. İnternetə bağlı olduqda musiqi oxuma qabiliyyəti, yəni şey var, funksiyası var və digər funksiyalarından Amazonun əsas, dediyim kimi, Alexa-dır. Alexa Smart Home-dur. Bu, evin işıqlarını yandırıb söndürməkdən tutmuş istilik, istitmə, soyutma sisteminə kimi, yəni kondisionerləri qoşub açma, nə bilim, digər bütün funksiyaları görə bilir bu Alexa, yəni hətta muz kimi. Hey Alexa, turn off. Turn off. Are you trying to turn it off? Yeah. Is that, it works? No, I want to test it. Computer, stop. Oh, okay. You put this one on mute. Oh, sorry. What's the name? This is a subwoofer, Echo Sub, and then these are the Echo Pluses. Can you say stop? I don't have a code. I can't demo on film, but you are welcome to do it. How can I do that? So you just say stop. Oh, computer. I see Alexa. So we named this one different so everything. Oh, okay. Yeah, I see. Okay, so thank you. Computer, start the music. Yeah. Flash. Okay. Computer, play. Oh. It didn't play. Yes. Nice. Thank you. Gördüyünüz kimi belə bir şey var və digər məhsulları var və məhsulların qiymətləri var burada. Amazon Prime-lə bayram vaxtı aldıqda daha ucuz olur. Burada da yenə də müxtəlif avadanlıqları var. Alexa budur.
etti Amazon. Play My Flash Briefing. Bunlar hamısı Amazon'undur. Və bir şey də var ki, Amazon həmişə endirimlər eləyir və bunu dünya birincisi səviyyəsinə gətirən də məncə bunun endirimlər eləməsidir. Çox, yəni çalışdıqca çox mümkün qədər endirimlər eləyir Amazon. Hər bayramda, hər bir şeydə. Amma Apple da keçməsinə səbəb məncə budur. Apple heç vaxt endirim eləmir. Yəni bunlar müxtəlif marketdir, amma yenə də Apple heç vaxt yəni şey eləmir, endirim eləmir. Mən deyə bilərəm ki, məsələn, çoxlu sayda bayramlar var burada. Black Friday-dir, Thanksgiving-dir, Christmas-dır, yeni ildir. Bunların heç birində Apple endirim eləmir, amma Amazon həmişə endirim eləyir. Ən kiçik bayramlarda belə endirim eləyir. Və çox sadə bir sistem qurublar burada. Yəni fiziki olaraq həm kitabları görə bilirsiniz, həm də ki, ala bilərsiniz ya da ki, oxuya bilərsiniz. Ən çox da almaq üçündür təbii ki. Gəlir bura yaxınlaşıb kassadan pulunuzu ödəyirsiniz. Əgər Prime membersinizsə, mobil əpinizdə göstərirsiniz ki, məndə yəni QR kod çıxır orada. QR kodu onlar skan edirlər və heç pul ödəməyə ehtiyac yoxdur. Elə mobil əplə ödəyə bilirsiniz, əgər kartınız mobil əpdə qeyddədirsə. Bu qədər. Belə bir maraqlı video çəkmək istəyirdim sizin üçün. Güman edirəm ki, bu da sizə maraqlı bir informasiya olar, maraqlı bir video olar. Çox sağ olun, özünüzə yaxşı baxın.